Ne bak suya gel ha, gel adam, mündar yerden gel. Bərdə rayon Türkman kəndi ərazisində yeni salınan yaşayış məhəlləsində məişət tullantıları tərtər çayına qədər gəlib çıxıb, ərazini üfünət yeyi qoxusu bürüyüb. Zibil qutuları olmadığına görə hər kəs əlindən keçəni elə yolun kənarına atır. Buyur deyirəm də, gətirlər tökürlər, bacaramıram, deyirəm atma atır. Belə belə zatlar, düyünçələr, gəlib su aparırlar, oradan gecə maşınlar tökür. Kim gətirir tökür bu? Hamı, bu kənd. Hamısı gətirir? Hamısı. Bax, bura tökürlər, yarısını da aparır, suya tökürlər. Hələ su nələr aparır. Neçə vaxtdır, bax, bu zibirlər buradan yedirmiş. Elə neçə ildir belə bura tökürlər. Elə zibirlik edir. Təmizlətdi, demirəm, kişi gətdi təmizlətdi, rakuma şikayətliydi. Rakum adam göndərdi, gəldi təmizlədi. Təmizləyəndən sonra bələdiyyəmiz gəldi, oranı qazdı. Bura zibil idi, tökdü onun üstünü, bastırdı. Elə bilirdilər ki, bura quyudu, bax, gör heç quyuya da tökmürlər. Hamısını tökürlər, bax, gör ara qədər tökürlər, görürsən. Küçə sakinləri bildiriblər ki, tullantıların sonuncu dəfə nə zaman yığıldığını heç kəs xatırlamır. Sakinlər deyirlər ki, tullantıları kim hara gəldi atır. Qalaq-qalaq yığılan zibil vaxtı-vaxtında daşınmır. Mən 3 ildir köçmüşəm bura. Elə bu paçolkada olurdum. İndi təzə evə təzə köçmüşəm. 3 ildir. Elə bax, yetəm zibil tökür. Bax, su bir belə zibildən də bəlkə də 10 dəfə artıq bu suya tökülür. Su aparır kürə. Hə, o gün gələndə. Dünyada içməli su haqqında danışır ki, su çatışmamazlığı. Bəs yazıq deyir bu cəmaat. Buna nə bir zibil yeşik qoyan yoxdur, gətirib ziblərini tökərlər. Nə gəlib bir də qıvır bağlayan yoxdur ki, cəmaat pulun verə zibilə paralar. Zibil darəsinin içilərinə zibilli qanara mən dedim ki, bu cəmaatla da qıvır bağlayın, pulunuzu versinlər, zibilə aparır. Deyir ayət dayı, mən 100 adamın da zibilini aparsam, həmən maaşı alıram, 1000 adamınkini də, hazır ilə 100-ünkünü aparıb alarım da həmən maaşı. 1000 adamın zibilini götürəndə maaş qaldıracaq. Bu səbəbdən də ərazidə yaşayan sakinlər evlərinin pəncərəsini də aça bilmirlər. Sakinlər tezliklə ərazidən zibilin yığılmasını və zibil qutularının qoyulmasını istəyirlər. Bizim körpə-körpə uşaqlarımız var. Burada məktəb, Türkman kəndində məktəbdə oxuyur. Tezdənən sərsər uşağı yola salanda iyi qox, dayanmaq olmur. Körpə uşağı böyüdürük. Evimizi ağzımızın gətirib içinə zaman zibili tökür də. Yəni atırlar zibili ağzımızın içinə. Burada bir nəfər də bizim maraqlanan yoxdur. Şəhərə nə qədər müraciət eləmişik, zibil idarəsinə. Yəni heç kim maraqlanmır bizlə. Çayına da gətirirlər və şeylə əl arabasıyla gətirirlər gözümün qabağında. Mən evin oradan öndürdə yaşayıram. Oradan görürəm, gətirirlər, tezlənən gətirirlər bir araba tökürlər şey zibili suyun içinə balıq. Orada balıq da qalmır. Yəni bu çay tərtər çayı bu tərəfdə lap bərbad gündədir. Yəni bura gətirib nabura zibil atırlar. Yəni kamazlarla gətirib atırlar. Nə bilim, ölü toyuqlar olur şey fermada, gətirib onu atırlar, quranan olsun. Qışda yəni gətirdilər, bir yekə kamaz bura şey ölmüş şey atdılar, nədir, ölmüş çolpalar. İydən heç kim dayana bilmirdi. Yazıq o, bayaqçı qoca danışdırdığımız arvatda, bir də mən, buradan hərəmiz bir yandan qışqırdıq, xoldadılar, qaçdılar, getdilər. Dedim, yüzükünü yığacam, qaçdılar, getdilər, heç kimin də vecinə də ölü, heç kim maraqlanmır. Məsələ ilə bağlı Bərdə Kommunal Məsələlər Kombinatı Birliyi ilə bildirilib ki, sözgedən ərazi onların xidmətinə aid deyil. Kənd ərazisi olduğu üçün ərazidən məişət tullantılarını elə kənd bələdiyyəsi daşımalıdır. Kommunal Məsələlər Kombinatı Birliyi yalnız Bərdə şəhəri ərazisində yerləşən küçə və prospektlərdən məişət tullantılarının daşınması ilə məşğuldur. Türman kənd bələdiyyəsindən isə bildirilib ki, ərazi illər əvvəl kənd bələdiyyəsinə daxil olub. Sözgedən yaşayış məntəqəsi son bir neçə ildir ki, şəhərin balansına keçərək küçə adı verilib. Hazırda həmin ərazi Bahadır Hacıyev küçəsi adlanır. Bu səbəbdən də zibilin daşınması onlara aid deyil. Vüsal Rafiqoğlu, Mirələm Əhmədov, Aran TV, Bərdə.